Dostoyevski deyir ki, ağıllı hərəkət etmək üçün təkcə ağıl azdır. Bunun əksi olanda nələr baş verir, yaxın bir neçə dəqiqədə biləcəksiniz. Gecəniz xeyir. Baku TV-də 24 saata baxırsınız. Studiyada Xəyal Orucuoğludur. Başlayaq anonslardan. Gələn ildən minimum əmək haqqı və pensiyalar artırılacaq. Nazirin bununla bağlı çıxışı var. Bakıda sürücülərin yol verməmək üstündə düşən davası qanla bitdi. Bərdədə isə evə ildırım düşdü. İndi daha ətraflı. Prezident İlham Əliyev iqlim dəyişikliyi və insan hüquqları, ombudsmanların və Milli İnsan Hüquqları Təsisatlarının rolu mövzusunda təşkil olunan Beynəlxalq Bakı Forumunun iştirakçılarına müraciət ünvanlayıb. Ermənistanın işğal dövründə ərazilərimizdə törətdiyi vandallığa toxunan dövlət başçısı, İrəvanın itkin düşmüş şəxslərin taleyi və kütləvi məzarlıqların dəqiq yeri haqqında məlumatları təqdim etməkdən imtina etdiyini vurğulayıb. Qeyd edək ki, müraciəti Ədliyyə Naziri Fərid Əhmədov oxuyub. Münaqişə bitsə də əfsuslar olsun ki, Ermənistanın 30 illik hərbi təcavüzünün ağır fəsadları hələ də davam edərək insanların həyatına və ətraf mühitə böyük təhlükə yaradır. Ermənistan uzun müddət işğal altında saxladığı ərazilərimizdə ekosid, urbisid, kultursid törədərək torpaqlarımızı və çaylarımızı çirkləndirmiş və zəhərləmiş, meşələrimizi məhv etmiş, şəhər və kəndlərimizi dağıtmış. Habelə burada insanların yaşamaq hüququnu təhdid edən və ətraf mühitə ciddi ziyan vuran çox saylı minalar bastırmışdır. Eyni zamanda xalqımızın bəşəri əhəmiyyətə malik mədəni irsi dağıdılmış, dini mədəni abidələrimiz yerlə yeksan edilmişdir. Ermənistan beynəlxalq humanitar hüquqdan irəli gələn öhdəliklərini də pozaraq, 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərin taleyi və kütləvi məzarlıqların da dəqiq yeri haqqında məlumatları təqdim etməkdən imtina edir. Ermənistan törətdiyi bütün bu cinayətlərə görə üzr istəməlidir. 30 ildən artıq müddət ərzində əsas hüquqları kobud şəkildə pozulmuş və yurd yuvalarından qovulmuş soydaşlarımızın doğma torpaqlarına qayıtması üçün hazırda işğaldan azad olunmuş ərazilərimizdə geniş miqyaslı quruculuq işləri aparılır. İşğal dövründə dağıdılmış infrastruktur və ekosistem bərpa olunur. Yaşıl enerji zonası elan edilmiş Qarabağ və Şərqi Zəngəzurda yeni şəhərlər və kəndlər inşa edilir. Siz işğaldan azad edilmiş ərazilərimizə səfər edərək, burada vandalizmə məruz qalmış yerlər və hazırda burada aparılan yenidən qurma və bərpa işləri ilə tanış olacaqsınız. Ermənistanın Xarici İşlər Naziri rəhbəri Ararat Mirzayansa Varşava forumunda Azərbaycana qarşı həqiqətə uyğun olmayan fikirlər səsləndirib. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə X sosial şəbəkədəki paylaşımında qeyd edib. Ayxan Hacızadə eyni zamanda vurğulayıb ki, Varşava forumu anti-Azərbaycan əhval ruhiyyəsinin qızışdırılmasına yönəlib. Ermənistan Xarici İşlər Naziri rəhbəri forum çərçivəsində çıxışı zamanı dezinformasiya və manipulyasiya aparmaqla məşğul olub deyə Ayxan Hacızadə əlavə edib. Ümumiyyətlə, maraqlıdır ki, bax, bu tipli ölkələr və təşkilatlar Azərbaycanın torpaqları 30 il işğal altında olanda bir dəfə də olsun danışmayıblar. Ağızlarına su alıb oturublar, amma indi Azərbaycan öz suverenliyini, ərazi bütövlüyünü təmin edəndən sonra niyəsə yumşaq desək, bilmirəm, həzm edə bilmirlər sanki bunu. Səbəbini də anlamıram. Davam edirik. Daha bir materialımız var, daha bir sujetimiz olacaq. Ötən gün sizə elə burada, 24 saatda İranla İsrail arasında yaşanan gərginlik barədə ətraflı məlumatlar təqdim etmişdik. Gün ərzində də həmkarlarımız bu istiqamətdə bir sıra araşdırmalar aparıblar. İndi beynəlxalq aləmdə çoxlarını bu sual maraqlandırır. İsrailin İranın atdığı raketlərə cavabı necə olacaq? Və ya ümumiyyətlə cavab olacaqmı? Nəzərə alsaq ki, hücumdan dərhal sonra İsrailin baş naziri rəsmi Tehranın bu addımını cavabsız qalmayacağını bildirib. Hətta İranın hücumdan sonra Livandakı Hizbullahın hədəflərini
yenidən bombalayıb. Politoloqlar və siyasi ekspertlər nə düşünürlər? İzləyək. İsrailin baş naziri Benjamin Netanyahu İranın İsrailə raket hücumunu böyük səhv adlandırıb və bunun Tehrana baha başa gələcəyini deyib. Düzdür, İranın geniş miqyaslı ballistik raket hücumundan bir neçə saat sonra İsrail hava qüvvələri Livanda Hizbullahın hədəflərini vurub. Lakin bu, İranın özünə cavab anlamına gəlmir. Ona görə sual yaranır. İsrail daha irəli gedib İran ərazisinə raket zərbəsi endirə bilərmi? Və bu baş versə, İranın hansı strateji hədəfləri vurula bilər? Yəqin nüvə obyektlərinə zərbə vurulacaq. Amma biz görürük ki, İsrail bəzən çox incə əməliyyatlar hazırlamağa malikdir. İsrail İran ərazisində Livanda oxşar ya pager ya da bilinmir hansı formada nə eləyə bilər. Nüvə obyektlərinə zərbə vurulmasa da limanlara, əsasən də Fars gövzəsində və bir port, İranın portu, hətta Hind okeana birbaşa çıxışı olan yerdə yerləşir. Bu da İran üçün çox vacib olan nöqtələrdir, obyektlərdir. İnanmıram ki, böyük şəhərlərə, Tehrana ya da hansısa ayrı şəhərlərə, mülki əhaliyə qarşı zərbə vurulsun. İsrailin İranda strateji hədəfləri yalnız Fars körfəzindəki limanlar və ölkənin digər ərazilərindəki nüvə obyektləri deyil. İranın adalardan birində yerləşən beyin mərkəzi, xüsusi əhəmiyyət daşıyan faydalı qazıntı yataqları, neft və qaz obyektləri var. İran ərazisi nə qədər böyükdürsə, ölkə əhəmiyyətli obyektlərin sayı da bir o qədər çoxdur. Əgər bunları biz qruplaşdırarıqsa, İran nüvə proqramı İsrail üçün ən böyük təhlükələrdən biri kimi qəbul olunur və bu səbəbdən İranın Natanz, Fordo və Araq kimi nüvə tədqiqat və zənginləşdirmə obyektləri əsas hədəfə çevrilə bilər. İkinci, ballistik raket bazaları və hava müdafiə sistemləri. İranın ballistik raket bazaları, qitələrarası raketlər və hava müdafiə sistemləri strateji hədəflər sırasındadır. Üçüncü, hərbi obyektlər və infrastrukturlar ola bilər. Dördüncü, İranın neft və qaz infrastrukturu. Çünki iqtisadi gücü böyük ölçüdə enerji ixracına əsaslanır İranın. Beş də təbii ki, kiber hücum imkanlarıdır. İsrail İranın kiber hücum potensialına qarşı müxtəlif qabaqlayıcı tədbirlər kimi kiber infrastrukturları hədəf ala bilər. Yaxın tarixə baxdıqda İran, Suriyanın paytaxtı Dəməşqdəki konsulluq binasının İsrail tərəfindən bombalanmasına cavab olaraq 300-ə yaxın raket və dronlarla İsrail ərazisini hədəf almışdı. O zaman İsrailə qarşı beynəlxalq diplomatik təzyiqlər, əsasən də Amerika Birləşmiş Ştatlarının təkidləri nəticəsində ölkənin İrana hərbi yolla cavab verməsinin qarşısı alınmışdı. İsrail yalnız kiçik raket hücumu ilə İranın nüvə obyektlərinə yaxın ərazilərə vurdu. Bu hücum İrana ciddi zərər vurmasa da, Təl-Əviv göstərdi ki, onun İrana strateji obyektlərinə əli çatır. Ona görə də bu dəfə hər şey fərqli ola bilər. İsrail indi İrana daha böyük qüvvə ilə qarşılıq verməyə çalışacaq. İsrail ordusunun sözçüsü Daniel Hagari də boş yerə demir ki, planlarımız var. Qərar verdiyimiz yerdə və vaxtda yerinə yetirəcəyik. Həmin vaxt və qərarın hazırda nə olduğunu isə hələlik yalnız İsrailin hərbi siyasi elitası bilir. ildə minimum əmək haqqı və pensiyalar artırılacaq. Bunu Bakıda İqlim Fəaliyyəti Həftəsi çərçivəsində keçirilən tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir son illər keçirilən islahatlardan da söz açıb. Sahil Babayev bu istiqamətdə hansı işlər görülüb və görüləcək, onlar haqqında da ətraflı məlumat verib. 2018-ci ildən sonrakı dövrdə 4 milyon vətəndaşımızı əhatə edən, ümumi dəyəri 7 milyard manatdan artıq olan böyük sosial islahat paketləri həyata keçirilir. Yəni, bunu dollar ekvivalentində bildirsək, illik əlavə maliyyə vəsaiti bu istiqamətə yönəldilən vəsait 4 milyard dollardan artıq olmuşdur. Bu dövr ərzində sosial ödənişlərimiz 2,5 dəfə, minimum pensiya 2,5 dəfə, orta aylıq pensiya 2,4 dəfə, sosial müavinət və təqaüd ödənişləri 5 dəfə, orta aylıq əmək haqqı 84%, median əmək haqqı 2,2 dəfə, minimum əmək haqqı 2,7 dəfə və əmək haqqı fondu 2,8 dəfə artmışdır. Cənab Prezidentin son dövrlərdə verdiyi bəyanatlarında vurguladığı kimi
bu sosial yönümlü siyaset devam edecektir ve növbəti ilin əvvəlində Azərbaycanda həm minimum əmək haqqının, həm də minimum pensiyanın artırılmasına dair tapşırıqlar verilmişdir. Növbəti ilin dövlət büdcəsində də bu artımlar üçün müvafiq vəsait nəzərdə tutulacaqdır. Əmək münasibətlərinin tənzimlənməsi və qeyri-formal məşğulluqla mübarizə sahəsində də həyata keçirilən silsilə tədbirlər nəticəsində son 6 il ərzində əmək müqavilələrinin sayı 44% və ya 563 min ədəd artmışdır. Paralel olaraq, əhalinin məşğulluğu sahəsində silsilə tədbirlər görülmüş, işlikdən sığorta haqqında, məşğulluq haqqında qanunlar qəbul edilmiş, bu qanunların icrası nəticəsində aktiv məşğulluq tədbirlərinin səmərəliliyi artırılmış, ünvanlıq prinsipi gücləndirilmiş və məşğulluq xidmətlərinin yeni modeli tətbiq olunmağa başlamışdır. Son 6 il ərzində məşğulluq orqanları tərəfindən 650 min işsiz və iş axtaran şəxs münasib işlə təmin olunmuşdur. 36 mindən artıq vətəndaşımız peşə hazırlığına cəlb olunmuşdur. 2600 vətəndaşımız əmək haqqının birgə maliyyələşməsi proqramına cəlb olunub və ən önəmlisi 86 min ailəyə öz kiçik və mikro bizneslərini qurmaları üçün özünü məşğulluq proqramı çərçivəsində imkan yaradılmışdır. Davam edirik. Naxçıvan Muxtar Respublikası Penitensiar Xidmətinin sabiq rəisi Tofiq Etibaroğlu Həsənov Ədliyyə General Mayoru Ali Xüsusi rütbəsindən və Vətən Uğrunda medalından məhrum edilib. Bununla bağlı Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Qeyd edək ki, Tofiq Həsənov ötən il Dövlət Təhlükəsizlik Xidmətində istintaqa aparılan cinayət işi üzrə saxlanılıb. O, Naxçıvan Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə mənimsəmədə və rüşvət almaqda təqsirli bilinib. Hökmə əsasən, Həsənov 10 il azadlıqdan məhrum edilib, onun general rütbəsindən və vətən uğrunda medalından məhrum edilməsi üçün də təqdimat verilib. Siz hazırda görüntülərdə ilə Tofiq Həsənovun fotosunu görə bilirsiniz. General mayor rütbəsinə qədər yüksələsən, sənə bu qədər yüksək səviyyədə etimad göstərilə, axırı da belə ola. Çox təəssüf. Əslində, bu cür hadisələrdən hər birimiz özümüz üçün bir dərs çıxarmalıyıq. İşimizi, fəaliyyətimizi elə şəffaf və təmiz qurmalıyıq ki, bizə göstərilən etibarı, etimadı öz əllərimizlə məhv etməyək. Davam edirik. Bakıda məşhur marketlərin birinin içərisində baş verən mübahisə daha sonra elə həmin dükkanın qarşısında ağır cinayətlə yekunlaşıb. 16 yaşlı yeniyetmə özündən 4 yaş böyük gənci bıçaqlayaraq qətlə yetirib. Hadisə niyə və nəyin üstündə baş verib, hələ ki, məlum deyil. Əməkdaşlarımız cinayətin baş verdiyi ərazidə olublar. Şahidlər danışıb, izləyək. Paytaxtda qətl hadisəsi baş verib. Hadisə Sabunçu rayonunun Ramana qəsəbəsində sütçülük adlanan ərazidə qeydə alınıb. Məlumata görə, marketdə satıcı işləyən 20 yaşlı Xəyal Nağıyevlə 16 yaşlı yeniyetmə müştəri arasında mübahisə baş verib. Daha sonra onlar hər ikisi bu əraziyə gəliblər. Elə bu ərazidə mübahisə zamanı 16 yaşlı yeniyetmə 20 yaşlı Xəyal Nağıyevin bir bıçaq zərbəsi ürəyinə yetirərək onu qətl yetirib. Müştəri qismində şəxs girir içəri, yəni mağaza işləyən işçi ilə mərhum Xəyalla görüşür. Keçəndə mərhum Xəyal olan nə deyirsə, əgər o artıq bir ayağın geri çevir, qayıdır, itələşmə gedir bir-birinə, o buna, bunu, bu onu itələyir. Sonra qətlə yetirən şəxs çağırır adamı çölə Xəyalı, mərhum Xəyalı çağırır çölə, bu olan yerdə burada biraz sporlaşırlar, o bunu itələyir, bunu itələyir. Yəni adam da bıçağı belindən çıxardıb, mərhum Xəyalı bıçağı zərbəsini yetirir. Necə bıçaq zərbə? Bir bıçaq zərbəsi, solundan vurur. Dükkana gəlmişdim çörək almağa, baxdım uşaq içəridə yıxılıbdır, vurublar. Heç gün sonra gəldi içəri, çor çıxdı, getdi. Əlində bıçaq. Elə ondan sonra gəldi kömək, zəd uşaq çıxdı, getdi. Burada kirada qalır, deyirlər, yolun qırağında. Valla, birinci dəhədi gördüm, deyirlər ki, 16 yaşı var. Ondan sonra heç gün köməkli elədik, sağ olsunlar, bir maşın vardı, qoyduq, apardıq. Dedilə, Sabunçu xəstəxanəyə qaldılar. Ondan sonra görmədim, bilmədim.
Oktyabrın 2-sində paytaxtı Sabunçu rayon ərazisində 2004-cü il təvəllüdlü Xəyal Nağıyevin aldığı xəsarətdən müalicə aldığı xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 7 yaşına çatmayan şəxsin oktyabrın 1-də aralarında yaranmış mübahisə zamanı Xəyal Nağıyevə bıçaqla xəsarə yetirməsi nəticəsində sonuncunun növbəti gün müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işinin istintaqı aparılır. 7 yaşına çatmayan qeyd olunan şəxs iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Qeyd edək ki, hadisə ötən gün Oba Marketlər şəbəkəsinin filiallarından birində baş verib. Əziz izləyicilər, siz də bax bu kadrlara yaxın diqqətlə baxdınız. Bir məqam xüsusilə diqqətimiz çəkdi. Müşahidə kameralarında əks olunan görüntülərdə hadisəni törətməkdə şübhəli bilinən şəxs hadisə baş verəndən sonra papağını, gödəkçəsini belə çıxardıb yerə çırpır. Bu bədən dilində yəqin siz də başa düşdünüz nəyin mesajı idi? Peşmançılığın. Bəli, ani bir verilmiş qərar, ani bir verilmiş görülmüş iş, bir hadisə nəticəsində bax belə bir peşmançılıq bir neçə saniyə sonra özünü bir üzə verdi. Hər iki gənc məhrum oldu. Biri azadlığından, digəri isə həyatından. Mübahisənin bəlkə də məğzinə baxsaq görəcəyik ki, heç bəlkə də bu mübahisəni nəinki etmək, heç bunu açıb ağartmaq belə yersiz idi. Amma hər iki gənc də öz həyatlarını heç elədilər. Çox təəssüf. Davam edirik. Bakıda avtomobil idarə edərkən tez-tez sürücülərin bir-birinin maşın sürmə metodunu bəyənmədiyini görüb mübahisə etdiyini də bəzən şahid oluruq. Sən məni niyə sağdan ötdün, yol mənim idi, niyə gözləmədin və s. Hətta bəzən görürsən ki, yolda iki maşın saxlayıb, yolu kəsiblər və bir-biri ilə mübahisə edirlər. Bir sözlə, əksəriyyətimiz başqasının avtomobil idarə etməsindən narazıyıq həmişə. Bizə də elə gəlir ki, həmişə haqlı olan tərəfdə elə biz özümüzük. Belə olanda da birimizin dediyi o birimizin boğazından keçmir. Nəticədə ağır, qanlı hadisə ilə yekunlaşır. Bugün baş verən hadisə kimi. Paytaxtın Binəqədi rayonunda bir-birinə irad tutan sürücülər arasında mübahisə qanla bitib. Daxili İşlər Nazirliyi bıçaqlanmanın detallarını açıqlayıb. Paytaxtın Binəqədi rayonu Biləcəri qəsəbəsi ərazisində Abşeron rayon sakini 1987-ci il təvəllüdlü Elnur Bayramov, münaqişə zəminində 1990-cı il təvəllüdlü Qorxmaz Məmmədova kəsici alətlə xəsarət yetirib. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə qəsdən sağlamlığa ağır zərər vuran Elnur Bayramov saxlanılıb. Faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılır. Tovuz rayonunda ayrı-ayrı şəxsləri şantaj edən şəxs rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Özünü İnkişaf TV-nin təsisçisi və baş direktoru kimi təqdim edən, bax bu kadrlarda gördüyünüz Nahid Babayev barəsində daxil olan şikayətlər üzrə araşdırma aparılıb. Onun barələrində neqativ məlumatları İnkişaf TV-nin sosial kanal və platformalarında yayacağı hədəsi ilə ayrı-ayrı şəxslərdən müxtəlif məbləğlərdə pul tələb edib. Tovuz rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq Nahid Babayev barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilib, cinayət işi üzrə istintaq tədbirləri davam etdirilir. Ümumiyyətlə, maraqlı bir məsələ nədir? Bəzən hansısa bir hadisənin biz jurnalist olaraq şəhərdə, yolda şahidi oluruq. İnsan orada telefon götürüb hadisəni qeydə almağa belə bəzən utanırsan. Ona görə ki, o qədər adam telefonla hadisə yerinə bir çəkiliş aparır ki, fikirləşirsən ki, qıraqdan baxan deyəcək ki, elə bu da əlinə bir telefon alıb orada nəsə çəkir. Amma təbii ki, insanların xəbəri yoxdur ki, siz birbaşa jurnalistsiniz və bu sizin həm də işinizdir. Bəzən hadisələr və kimisə şantaj edən və maddi maraq qarşılığında hədə qorxu gələn, bax bu cür dırnaq arası media mənsubları ucbatından adam jurnalist olduğunu deməyə belə həya edir, çox təəssüf ki. Davam edəcəyik. Bakıda son vaxtlar avtomobillə hərəkət etmək bir xeyli çətinləşib. Şəhərin harasına baxırsan tıxacdır. İstəyirsən ki, avtomobili bir kənara qoyub biraz da piyada gəzəsən, bu dəfə də baxırsan ki, hərəkət eləməyə yer yoxdur. Ya iaşı obyektləri, dükan və restoranlar, səkiləri zəbt edib, ya da zibil qutuları. Çox uzağa getməyəcəyik. Budur burada. 28 may metro stansiyasının yaxınlığında Dilara Əliyeva küçəsində aidiyyəti qurum zibil qutusunu şəhərin ilə yerində qoyub ki, piyadalar nə irəli gedə bilir, nə də geri.
Maraqlıdır ki, aidiyyəti qurumu bu addım atmağa vadar edən səbəb nədir? Əməkdaşlarımız mövzunu araşdırıb izləyəcək. Yalandan deyirlər ki, bu yeşikləri aparacaq, amma hamısı içi doludur. Zibilçilər də ki, vaxtı-vaxtında gəlmirlər. Şəhərin düz mərkəzində, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin yaxınlığında Dilarə Əliyeva küçəsində analoqu olmayan vəziyyət yaşanır. Piyada səkisinə düz iki sıra zibil qutuları yerləşdirilib. Maraqlıdır, Nəsimi rayon mənzil kommunal təsərrüfat birliyi şəhərdə başqa yer olmadığı üçün mü bu addımı atıb? Yolun qırağına səkis səsinə zibil qutuları yerləşdirilib. Mane olur sizə? Zibillər yığırlar, ora iyicək. Bax, pəncərənin açılma mümkündür. Qoxu var, düz musiqi məktəbinin qabağıdır, antisanitariya şəraitidir. Zibil qutusu yan-yana, bu nə düzgün, nə etikdir ki, düz deyil də, bunu başqa yer apar, qoy da zatən burada var. Mane olur həm də gediş-gəlişə? Təbii ki, mane olur. Nə dərəcədə düzgündür, hər iki tərəfdə də olmazsa zibil qutularının. Uşaqlar, böyüklər, hamımız bu yoldan istifadə edirik. Zibil qabları üçün yer təyin edərkən, mütləq normativ tələblər, sanitar gigiyenik normalar nəzərə alınmalıdır. Qabların yerləşdiyi yerin arxa və kənar hissəsi qoruyucu hasar olmalıdır və üzəri su keçirməz materiallarla bağlanmalıdır. Hər bir ərazi üzrə zibil qablarının sayı insan sayına uyğun formalaşdırılmalıdır və yaşayış mənzillərindən ən azı 20 metr aralıda qoyulmalıdır. Deyəsən, Nəsimi rayon mənzil kommunal təsərrüfatı birliyi qanunlar pozulmaq üçündür prinsipi ilə işləyirlər. Adı çəkilən qurumdan bu kreativ əməli niyə icra etdiklərini, nə üçün vətəndaşların yolunu zəbt etdiklərini öyrəndik. Qurumdan aldığımız cavab isə bizi lap təəccübləndirdi. Nəsimi rayon ərazisində məişət tullantılarının müvəqqəti toplanması üçün yaradılmış konteyner meydançalarında mövcud konteynerlərin yeniləri ilə əvəz olunması prosesi aparılır və hal-hazırda da bu işlər Dilarə Əliyeva küçəsində yerinə yetirilir və səkiyə qoyulmuş həmin konteynerlərin müvəqqəti xarakter daşıyır və yaxın 1-2 saat ərzində həmin konteynerlər yeniləri ilə əvəz olunaraq ərazidən çıxarılacaq. Çəkiliş apardığımız ərazidəki konteynerlərin hansının təzə, hansının köhnə olduğu aydın görünmürdü. Amma görünən odur ki, apardığımız çəkilişdən sonra qurum rəsmilərinin yadına düşüb ki, piyada səkisi zibil qutuları üçün nəzərdə tutulmuyub. Problemlə bağlı Nəsimi rayon mənzil kommunal təsərrüfatı birliyinə müraciət zamanı yeni kimi təqdim etdiyiniz zibil qutuları üçün başqa yer yox idi. Sualımız isə cavabsız qaldı. Qərbət görəsən, niyə bu problem çəkiliş gəlmədən həll edilmirdi? Ya da problemi həll olunması üçün çəkiliş mi olmalıydı orada? Hər halda qurum olaraq işinizi vaxtında görsəydiniz, məsuliyyətlə yanaşsaydınız daha yaxşı olardı. Hələ bəzən görürsən ki, zibili qutularını o zibili təmizləyən və bu işlə məşğul olan kommunal təsərrüfat birliyinin əməkdaşları bəzən ilə zibili qutusunun yolunun ortasında buraxıb gedir, avtomobil yolunun ortasında. Bilmirsən, bunun səbəbi nədir? Yəni, bir az heç olmasa onu öz yerinə itələmək, onu yerləşdirmək mümkün deyildir mi? Bu da müəyyən mənada avtomobillərin də hərəkətinə maniyə yaradır. Hələ mən zibil daşıyan maşınların yolun ortasında saxlayıb, bir uzun müddət bu işi görmələri və avtomobildə yolda bir xeyli tıxaca səbəb olmalarını hələ demirəm. Uşaqlıqdan böyüklərimiz bizə deyirdi ki, kran suyu içməyin, sonra qarnınız ağrıyar. Məsləhətlisi qaynamış sudur. Açıqı, həmin vaxt niyə kran suyu belə deyirdilər, niyə onu içməməyi məsləhət bilirdilər, anlamırdım. Amma indi sosial şəbəkələrdə krandan su içən şəxslərin zəhərlənməsi ilə bağlı məlumatlar yayılıb. Xəbərdə 3 rayonun adı hallanıb. Əməkdaşlarımız həmin ərazidə olublar. Görək, deyilənlər həqiqət əks etdirirmi? Sosial şəbəkələrdə paytaxtın bəzi ərazilərində kran suyunu içdiyi üçün uşaq və böyüklərin infeksiyaya yoluxması ilə bağlı iddialar yayılıb. Bu halın xüsusilə də Binəqədi rayon ərazisində, Bakıxanov və Ramana qəsəbələrində qeydə alındığı bildirilir. Suyu içən şəxslərin ağzında, dodaqlarında və üzündə səpkilərin əmələ gəlməsi ilə bağlı iddialar yayılıb. Ramanada yaşayıram, Ramana sakiniyəm. Az yaşlı uşağımın üzr istəyirəm. Dünəndən bəri ağzı səpib. Düşündük ki, bu sudan ola bilər. Çünki ondan bir neçə dəqiqə öncə uşağı su içizdirmişdik. Suyun qaynamış olanını deyirəm ki, hələ qaynamış olan sudan biraz içmək istədim, yəni içiləsi bir vəziyyətdə deyildi.
özüm öz sağlamlığımı, ailəmin sağlamlığını qorumaq istəyərkən mən hardan bilə bilərəm ki, mənim üçün ən böyük təhlükə kratdan gələ bilər, kratdakı sudan gələ bilər, kratdan su yerə zəhər gələ bilər. Məsələ ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətinə sorğu ünvanladıq. Qurumdan cavab olaraq bildirildi ki, İçməli sudan infeksiya düşməsi ilə bağlı məlumat əsassızdır. Heç bir təsdiqini tapmayıb. Əgər suyun keyfiyyəti ilə bağlı şikayət daxil olarsa, abonentlə əlaqə saxlanılır və zərurət olduğu təqdirdə plandan kənar şəkildə su nümunələri laboratoriyalara göndərilərək uyğun parametrlər üzrə yoxlanışdan keçirilir. Kliniki tibbi mərkəzdən isə Oxaza bildirilib ki, təcili yardıma müraciət edən xəstələrin suyu hardan içdikləri araşdırılmır. Ancaq hər il yay aylarında infeksiyaya yoluxmalarla müraciət sayında artımlar müşahidə olunur. Əgər zəhərlənmə baş veribsə, müalicə aparılır. Mədə yoyulur və problem aradan qaldırılır. Doğrudan da valideynin iddiası çox ciddi bir iddiadır və ümumilikdə bu su məsələsinə də çox ciddi yanaşılır rəsmi qurumlar tərəfindən. Çünki söhbət bir şəhərin, bir paytaxtın minlərlə, on minlərlə insanın həyatından gedir. Ona görə də düşünürəm ki, bu məsələ ilə bağlı yəqin ki, bir az da müəyyən bir araşdırmalar olacaq. Bərdədə evi ildırım vurub. Hadisə zamanı evdə yaşayan sakinlərin hamısı ilə mənzildə olublar. Təbiət hadisəsi hansı fəsadlara yol açıb, sıradakı sujetdən biləcəksiniz. İldırım düşdü evə, uşaqlar çığırışdı evdə, yoldaşım üzr istəyirəm, çığırdı, dedi ki, dur ev yandı, dur ev yandı, ev yanırdı. Bərdədə yaşayış evinə ildırım düşüb, hadisə oktyabrın 2-sində səhər saatlarında rayonun Darğılar kəndində baş verib. Səhər tezdəndən saat 6-7 iradələri, güclü partlayış, çox güclü partlayış oldu. Səhər saatlarında göy gurultusu ilə başlayan yağışdan sonra ildırım çaxması elektrik xətlərinə və evə ciddi ziyan vurub. Hamı bir-birinə qarışdı, qoymayın, ev yandı, ev yandı. Buraya bu vəziyyətə bax, saldı gördüm, bax, gözüm çox pis vəziyyətə saldı evdə. Evdə tüstülüb yanırdı, elə zorla, qonum qonşu da gəldi, amma zorla keçdi. Evdən tüstü çıxdı, elektrik naqilləri hamısı sıradan çıxdı, tüstülədi ev. Gəldik, baxdıq ki, bir nəticəsi olub da, bu elektrik naqilləri nə var, hamısı yanıb, külə dönüb. Hadisə zamanı ailə üzvlərinin hamısı evdə olsa da zərər çəkən olmayıb. Görünür, ildırım vurması nəticəsində o gərginlik müəyyən bir təmasa keçib və bu cür hal baş verib həm də. Ümumiyyətlə, izləmişsinizsə və diqqət yetirmişsinizsə, son neçə ildir, daha doğrusu 1-2 il olar ki, ildırım vurması səbəbindən xeyli sayda zərər çəkən insanlar var, hətta həyatını itirənlər də olub. Amma daha əvvəl ildırım hadisəsi olsa da, amma bu qədər ciddi bir fəsadları olmurdu. Belə olan halda nə etməliyik? Tez-tez Fövqəladə Hallar Nazirliyi təhlükəsizlik və ildırımla bağlı bu qaydalara əməl etməklə bağlı bir məlumatlar paylaşır. Ona görə də ildırım oldu mu, ildırım hadisəsi baş verdi mi, ildırım çaxdı mı, mütləq telefonlar, müəyyən elektrik şəbəkələri filan onu cərəyandan ayırmaq lazımdır, müəyyən təhlükəsiz əraziyə keçmək lazımdır ki, bax bu təhlükəsizlik qaydalarını bir daha yada salıb ona mütləq şəkildə əməl etməyimiz tövsiyə olunandır, xüsusən də bölgələrdə, rayonlarımızda. Bəli, artıq oktyabrın 3-üdür. 4 il əvvələ qayıtsaq, bugün artıq bir həftədir ki, torpaqlarımızın işğaldan azad olunması istiqamətində haqq savaşımız davam edir. Bugün nələrlə xatırlanır, izləyək. Oktyabrın 3-ü. Şəhidlərimizin canı, qanı bahasına qazandığımız müharibənin 7-ci günü. Su qovşanda Azərbaycan bayrağı qaldırılır. Yerin tarixi adı da bərpa edilir. Kənd bundan sonra Madagiz deyil, Su qovşan adlandırılır. Su qovşanın azad edilməsi Azərbaycan ordusunun əks hücum əməliyyatlarını daha da genişləndirməyə imkan yaradır. Haqq savaşımızın 7-ci günündə Azərbaycan əskəri torpaqlarımızın işğaldan azad edilməsi uğrunda yeni tarix yazır. Rəşadətli Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində Tərtər rayonunun Talış, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy və Quycaq, Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndləri düşmən tapdağından azad edilir.
Sevindirici xəbəri Prezident Ali Başkomandan İlham Əliyev özünün rəsmi Twitter səhifəsində elan edir. Bəli, uzun illərdir həsrətini çəkdiyimiz doğma torpaqlar öz sahiblərini, əskər və zabitlərini qarşılayır. Azərbaycan xalqı qələbə xəbərlərinə sevinir, ermənilər isə məğlubiyyətə düçar olur. Silahlı qüvvələrimizin düşmənə indirdiyi artilleriya zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin 77-ci tank taborun 4 tankı, Ağdərə istiqamətində yerləşən 5-ci dağıtıcı alayının 4 avtomobil texnikası məhv edilir, 3 tanksa qənimət götürülür. Şəxsi heyət döyüş mövqeyini tərk edərək qaçır. Ermənistan rəhbərliyi xilas olmağın yolunu Azərbaycanın cəbhə bölgəsində və ondan uzaqlarda yaşayan dinc əhalini raket artilleriya atəşinə tutmaqda görür. Bu səbəbdən müharibənin 7-ci günü də yaşayış məntəqələri, Tərtər şəhəri, Ağdam, Ağcabədi, Göranboy rayonlarının kəndləri artilleriya atəşinə məruz qalır. Düşmənin beyləqana atdığı top mərmiləri nəticəsində 2 mülki şəxs həyatını itirir, 5 nəfər yaralanır. Çoxsaylı yaşayış evlərinə külli miqdarda ziyan dəyir. Ermənistan terror əməlləri ilə cəbhə boyu ərazilərdə yaşayan əhalinin evlərini tərk etməsinə nail olmaq, xalq arasında təşviş yaratmaq istəsə də, yerli sakinlər əzimkarlıq, iradə nümayiş etdirərək öz yurdunu tərk etmir, torpaqlarından bir addım geri çəkilmirlər. Biz heç kimlə qorxmuruq, Allah ordumuza can sağlığı versin, ölə şəhidlərimizə Allah ruhu şad olsun, Allah canların sağ eləsin, biz həmişə hazırıq müharibəyə. Onlar elə bilir ki, bizi atmaqla nəyəsə qorxacaq, o mümkün deyil. Yəni, biz onlara bu günlərim yenə deyirik ki, çıxsın torpaqlardan. Yəni, biz canlı qüvvələr olaraq durmuşuq ondan qarşı. Biz heç nədən qormuruq. Mən yaşayıram bu kətdə, hal-hazırda bu kətdən heç kim çıxmayıb. Hamı öz yerindədir, lap yaxşıdır. Allah ordumuza qüvvət versin, can sağlığı. Bəli, bir tərəfdə terrorçu ordu ilə müharibə aparan, əzəli torpaqlarını işğaldan azad edən Azərbaycan, digər tərəfdə isə mülki insanları hədəf alan, yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan. Lakin bu erməni təxribatı da xalqımızın mübarizə əzmini qıra, ordumuzun irəliləyişini dayandıra bilmədi. Hər bir azərbaycanlı istər ön, istərsə də arxa cəbhədə vətənin azadlığı üçün mübarizə apardı. Birlik və vəhdət sınağından alnı açıq çıxdı. Belə, daha bir günü 24 saatlə yekunlaşdırıb, yeni bir günə isə elə 24 saatlə başlayırıq. Xəbər təqdimatçınız yaxın 30 dəqiqədən bir neçə dəqiqə artıq bir vaxtda mən Xəyal Orucuoğlu idim. Sabah eyni vaxtda görüşmək ümidilə. Hələlik.